Allahümme salli ala Muhammedin ve ala Muhammedin ve sellim. Allahümme rebazi davetet tammeti salatel kaimeti ati Muhammedin vesileti fezileti ve dereceti refiatil aliyeti ve be'asehu ya Rabbi meqaman mahmudin illezi va'attehu hullete şefaati yevmel kıyameti inneke la tuhlifil mi'ad ve allahu besirun bil ibad ve rzuqna bi şefaatki ya Muhammed. Esselamu aleyke eyyühen nebiyye ve rahmetullahi ve berekatuhu. Esselamu aleyhine ve ala ibadillahi s-salihin. Eşhedü en la ilahe illallah, eşhedü enne Muhammeden Resulullah. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Allahu ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Errahmanirrahim. Malik yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. Ehdine sirâtel müstakîm. Sirâtel lezîne en'amte aleyhim gayril mağzûbi aleyhim velezzâllîn. Amin. Rabbil alemin. Allahu ekber. Subhan rabbil azim ve bihamdihi. Subhan rabbil azim ve hamdihi. Semi'allahu limen hamdeh. Allahu ekber. Subhan rabbil ala ve bihamdihi. Subhan rabbil ala ve bihamdihi. Allahu ekber. Allahumma gfirli ve erhamni ve ihdini. Allahu ekber. Subhan rabbil ala ve bihamdihi. Kimdi bu bedbeht? Herufidi melun. Şair Nesimi? Bel hükmüdar. Bunlar da Fazlın halifeleridi. Ben Fazlullah'ın özünü çağırmıştım. Hardır? Fazlullah mekandı şahım. Mekansız Allah'a diyenler. Neçə ildir Miranşah məndən Fəzlullahı tələb eləyir, vermirəm. Budur mənə təşəkkürünüz. Tarixdə belə sui-qəsdlər çox olub şahım. Düşmən bizim aramıza nifaq salmaq istəyir. Kim? Axtarırıq. Fəzlullahı çatdır. Qan namazına qədər gəlməsə, xəlifələri edam olunacaq. Biz saraya birgə gəlmişik. Birgə döləcəyik. Əvvəl məni dinlə şah. Sonra edam buyur. Danış. Üstadımızın məramı səninlə ittifaqdır. Teymurləngin əsarətindən qutarmaq və Azərbaycanı Şirvanın təhti himayəsində cəmləşdirmək üçün biz sənə kömək etməyə hazırıq. Ümdə şərtimiz. Şah və şahın bahadırları gərək hürufi elmini istinad etsinlər. Yəni haqqı danaq? Əksinə şahım. Fəzlin kitablarını mənimsəsən, həqiqəti fəhm edərsən. Allahın birliyində deyilsə həqiqət hardadır? Cümlə aləm özü Allahdır şahım. Aləm zərrələrdən ibarətdir. Hər bir zərrənin öz bətnində xalq etmək qüdrəti var. Mən şahım. Qılınç tutan əl lazımdır mənə. Fəzlin elminə isnad eləmədən döyüşə bilmərik. Döyüşərsiz, məqlub olarsız. Bəs İskəndər Zülqərneyn ilə qalib gəlirdi? O ki, sizin elmə vaqif deyildi. Bəs Sultan Bayezid? Teymur özü? İskəndər kimi Teymur da Bayezid də böyük sərkərdələrdi. Amma əsgərləri acizdilər. Necə? Dünyaları fəth eləyən əskər aciz? Əskərin gücü qılıncda yox. Əqidədə olmalıdır şahım. Onların etiqatları Quranadır. Quransa deyir, insan zəif və aciz xəlq olub. Taleyi alnına yazılıb. Yəni, öz iradəsi yoxdur. Heç bir şeyə qadir deyil. Bəlaya düşər olan insan bir Allaha pənah gətirməli və yalnız onun kəramətindən imdad gözləməlidir. Həqiqət isə belədir ki, Adəm din kitablarının yazılmasından çox qədimlərdə mövcud olmuş, həmin xaliq zərrələrin məcmundan yaranıb. İnsan özü xaliqdir.
Ama cehalet yüzünden bunu bilmir. İlme vakıf olup öz hılgatını dərk edenler değiller. Hak Taala insanoğlu özüdür. Hakikat. Böyle insan yenilmez. İnsana itikad et şahım. Xilasımız bundadır. Çoxdur mu böyle tanrılık iddiasında olanlar? Azerbaycan'ın her yerinde, Rumeli'nde, İran'da, Irak'ta müridlerimiz fəzlin elmini yayırlar. Ne için böyle geniş? Dünyanı cehaletten kurtarmak için. Bu kafirlerin elmi ilan zehirinden de beterdi. Şahı mürtet edecekler. Divanxananın kapılarını tutun. Eflatun deyir, eğer başmakçı kamil sənətkar olmasa, dövlət bundan o kadar da zarar dedi olmaz. Cemaat bir ayakkabı giyer ve salam. Ama uşaqların müəllimleri öz borclarını ləyaqətli ödəməsələr, memlekette cahil ve yaramaz adamlardan ibaret bütün bir nesil peyda olar. Teymur'un xəbərgir dervişlerinin, seyidlerin nəzarəti altında sizin mədrəsələrdə dərs deməyiniz qeyri-mümkündür. Siz şəriyyəti kökündən qoparırsınız. Şəriyyət Teymurun əlində qəsbkarlıq silahıdır şahım. Biz onun silahını sındırmalıyıq. Verin kitabları. Kitaplar hamısı bir yerdə cavidanlığa adlanır. Kainat, insan və idrak haqqında əbədi həqiqətlər. Oxuyarsan bu kitabları... Və Allah olaram. Elimli və ədalətli şah... İki qat Allahdır. Tutun kafirləri! Hatırını şah qayıt, bu adamlar yandırılacaklar. Yandırmağın ne xeyri şeyh? Belki Əmir Teymura hədiyyə göndərəsən onları. Və mənim hürufilərlə əlaqəmi sübuta itirəsən. Qulaq az şeyh Əzəm və ömürlük yadında saxla. 12 il bundan əvvəl Şirvan cəmaatı qiyam qaldırıb, Şirvan şah Huşən Kəsranini qətlə yetirdi. Və kasıb bir rəncbəri təxtə çıxartdı. O vaxtdan mənəm Şirvan şah, İbrahim əvvəl, ikinci şah yoxdur. Mən hökmranlıq iddiasında deyiləm şah. Kimdir bu adamlar? Peyğəmbər evladı, seyidlərdir. Peyğəmbər evladı qılınc gəzdirir. Mən bu adamları 7 il bundan əvvəl, Bakı cəvarında, Toxtamış xanla müharibədə, Miranşahın ordusunda görmüşəm. Mən Əmir Teymurla müttəfiqəm, şeyh. Və Teymura sədaqətimi minlərlə əsgərimin qanı bahasına sübuta itirmişəm. Miranşaha çatdır. Müttəfiqlərinin işinə qarışmağı Teymur heç kəsə bağışlamır. Hətta öz varislərinə də. Sənin təxminin düz çıxdı evladım. İbrahim hürufilərlə müttəfiqdir. Fəzlullahın 5 xəlifəsini birdən tutdum onun yanında. Sən tutdun, o da bıraxdı. Bəs atama necə sübut edəcək İbrahimin xəyanətini? Sübut var. Fəzlullahın kitabları məndədir. Uzaq yoldan gəlmişsən, dincəl evladım. Bağışla. Qul qaravaş saxlamıram. Özüm Allah qulu ikən heç kəsi qul eləmək istəmirəm. Bax gör, gəldiyimi görməyiblər ki. Özün get. Dayan. Kimsən belə? Şeyxin qızı. Adın nədir? Şəms. Günəş. Bəs niyə salam vermədin? Kişilərdə haqqı salamım yoxdur. Mən Miranşaham.
Əmir Teymurun oğlu, İranın Azərbaycanın hökmüdarı. Deməli, sənin də hökmüdarınam. Mənim yeganə hökmüdarım var. O da mən özümə. Dayan. Yaxın gəl. Yorulmuşam. Ayaqlarımı yığ. Nəyin ki sənin, Miranşah? Sənin Allahın da ayağını yumaram. Çox gözəl. Adı Günəş olan, yüksəkdə gərək qərar tutsun. Mən səni özümdən aparmalı oldum, Şəms. Gəldiyini görüblər. Müsibətə bax, kitablar yoxa çıxıb. Bu nə cadudur? Bu xaniyə məndən başqa heç kəs ayaq basmır. Heç kəs? Bəs bu afət? Mənim öz qızım. Günah eləmə, evladım. Çıx get buradan. Bu kimdir? Şirvan Bahadırı Dövlət bəy. Xoş niyyətlə gəlmiş olsaydın, sən saraya gələrdin. Şahın hüzuruna. Məscidə yox. Xoşluqla get. Sən... Mənim əskərlərindən hansınızsa xoşbəxt elədin, Dövlət bəy. Kimsə sənin başın ağırlığında qızıl alacaq. Kitablar hardadır? Etibarlı əllərdədir. Şeyhin qızını! Gəl, halallaşaq, evladım. Niyə, ata? Kim ayırır bizi? Miranşah səni tələb eləyir. Mən İbrahimin hürfilərlə əlaqəsini sübut eləyə bilmirəm. Mənim özümü kafirlərlə əlaqədə təqsirləndirir. Ata! Mən acizəm, qızım. Üzərində hökmranlıq dünyanı dərk etmək yolu ilə əldə edilə bilər. Dünyanın idraki isə cismlərin xilqətinin öyrənilməsindən başlanır. Hər şey, cənnət də, cəhənnəm də bu dünyadadır. Qiyamət günü və ölülərin dirilməsi barədə iddialar uydurmadır. Əflatunun dilimizə tərcümə olunan kəlamları Fəzlin kəlamlarının əksinədir. Onda bəs niyə deyirlər ki, Fəzl elmini Əflatundan götürüb? O iddiada uydurmadı oğlum. Əflatına görə gözəllik dünyanın xaricindədir. Bizə görə isə gözəllik dünyanın özündə və insandadır. Kamil bədən və mənalı sifət səcdəyə layiq. Bu təhlükənin içində, Səmərqəddə qələbəni ömrüm boyu unutmayacaq. Gözüm nur. Usta! Burada bir balaca mübahisəmiz düşüb. Günahkar bir hikmət sahibi iddia eləyir ki, güya ən kamil insan da günahsız keçinə bilməz. O hikmət sahibinin günahı nədən ibarətdir? Sevir. Həqiqi sevgi günah deyil. Sevən Bahadır günah haqqında fikirləşirsə, deməli işləri körüyür. Əqli ehtirasına qalib gələn adam mələk misaldır. Ehtirasları əqlinə qalib gələnlər isə vəhşidirlər. İnsan müdam kamilləşir. Əql ilə ehtirasının vəhdəti yaranır. Belə bir insan təsadüfi və müvəqqəti əyləncələrə uymur. Sevəndə bütün varlığı ilə və həmişəlik sevir. Ustad, ən böyük günah nədir? Nadanlıq. Ustad, qəzəl istəyirik. Aşıqanə. Şeir Sultan İmadəddin Nəsimi olan yerdə mən qəzəl demirəm. Xahiş elərik istəyinizi yerinə yetirsin.
Yusuf oğlum, Larisi çağır gelsin. Ben Bakı'ya kaydıram. Bakı Topal'ın habergirleriyle doludur. Ne vakta gider ben bu kervansaralarda çürümeliyem. Taytuşlarım hamısı şehir be şehir. Ulus bu ulus gezir, meclis kurur. Bəs mən nə üçün buradayım? Bırak beni. Fatma. Fəzil seni resmi varis elan edib. Biz seni korumalıyız. Dört divar arasında. Kişi baltarında. Ne vakta kadar? Bir de ki Fəzilə qulluq eləmək qayğısına qalmaq. Yalan deyirsən. Atam ömrü boyu səyahətdə olub. Məhrumiyyətlərə alışıb. Heç kəsin qayğısına ehtiyacı yoxdur. Atama görə saxlamırsan sən məni burada. Mən bilirəm. Açığın deyim. Sən qəddar adamsan. Öz nəfsini güdürsən. Nəsimi gəlib. Kör deyiləm. Hər şeyi görürəm. Ancaq səni şəhərə buraxmaq olmaz. Anayın başına gələn sənin də başına gəlsə, Fəzil dözməz bu dərdə. Özünü məndən nihan etmək dilərsən. Etmə gil. Gözlərim yaşın rəvan etmək dilərsən. Etmə gil. Yandırırsan könlümü eşqində. Məlum oldu kim? Anı rüsvayı cəhan etmək dilərsən. Etmə gil. Çünki eşqin məskənidir könlümün viranəsi. Həsrətani məkan etmək dilərsən. Etmə gil. Çün yəqin bildi nəsimi eşqini oldu qəni. Ol yəqini sən güman etmək dilərsən. Etmə gil. Əhsən! Haqq Taala insan oğlu özüdür. Dağda adam var. Qayaları ordunun üstünə tökürlər. O insan işi deyil. Yoldan çıxmayın. Yoldan çıxmayın. Yoldan çıxmayın. Yoldan çıxmayın. Yoldan Nurali, dala kalma!
Mübarekti. Fazlı Hak'tı. Mübarekti. Fazlı Hak'tı. Burdur'a yiyipsiz, birden ordumuzun döndür bu tarafa. Ondan inerik. Teymur'la İrem'e türküsü de atacağım. Dağın daşla işi yoktu. İşi yoktu. Korku kalmayıp canınızda yol. Korku. Demeli divle dövüşebilirler. Ne? Div? Ne div? Div yani cahil adam. Yani... Senden sorusu Miram. Mirali düz deyir Abdullah mi? Div bizim dilimizde cehalet remzidir. Ne yani bizim dilimizde? Sizin diliniz ayrıdır. Bizim şairi? Hiç kimse Nesimi sözünü fahmede bilmez. Bu kuş dilidir. Bunu Süleyman bilir ancak. Şimdi böyle oldu. Nakkaş Abdullah, cahil oldu, nadan oldu. Ama Abdullah'dan töreyenler, kuş dili bilen Süleyman oldu. Buymuş senin elmin. Hadi kes bir yana. Eşi kes la! Çık git. Git mürşidine de ki, biz vermiyoruz yollanlarımızı. Şair, sen kılıncılarını payla. Uşakları biz özümüz apararız kalınca kalasına. Bizim kılıncımız kan tökme için değil. Remzi kılıncdı. Taktadandı. Eşhedü en la ilahe illallah. Bu ne o kadar cemaat? Bir şey başa düşürsen? Diyesen başa düşürem. Teymurlanc benim atağızlı oğullarımı aparıp Semerkand'a. Karhanamı dağıtıp, yurdumu haraba koyup, ümidimi Fezil Kıyamına bağlamıştım. Budu mu Fezil Kıyamı? Fezil Kıyamı beyinde olmalıdır, karami. Üreyde, ruhda olmalıdır. Bunlar obalara, uluslara gedecekler. Meclisler keçirecekler. Özleri kimi yüksek ruhlu, elimli insanlar getirecekler. Bugün için yok. Onlar senin neve neticelerin için dövüşmelidiler. Ebediyet için. Ebediyetle zadlı işim yoktu benim. 7 ildir didergin düşmüşem yuvamdan. 7 ildir elinize kalasında kömek gözleyirler bizden. Gel uşaklar, Polat kılıncı vereceğim ben size, tahtadan yok. Gittik. Dayan Karami, uşakları ölüme gönderirsen. Thank you.
çubuk. Hökmüdar, günahım nedir? 100 çubuk. Hökmüdar! Hökmüdar! Ben Maveren Nehri'den ta Kafkaz'a kadar, Tebriz'den Bağdat'a kadar sahip oldum. Bəs etmeyeceksiniz, sadə el dilində. Necə deyirəm, elə də yaz. Tezliklə İldırım Bayezi diz çökəcək karşımda. Hindistan, Çin diz çökəcək. Lakin benim büyük dertim var. Evlatlarım fersizdir. Oğlum Miranşah ordunu başlı başına bırakıp eşkıbazlıkla meşguldur. Hazineni senenlerin ateyine takır. Hükmüdar! Yaşlımdır öldür! Benim liyakatim! Sen liyakatini Elince kalasında itiripsen, 30.000 kardeşin Ömer Mirza'nın ordusu, 30.000 oğlun Ebu Bekir'in ordusu, 70.000 de senin. 130.000'lik orduyla neçə ildir muhasirde saklıysan bu kalanı? Medicina yoktu! Hükmüdar rahmele! Miranşah attan yıkılıp beyni silkelenip! Senin müttefikin Şirvanşah İbrahim, Gürcülerle, Şekillerle mükavili bağlayıp güya bizim düşmenimiz Beyazıt'la muharebeye hazırlaşır. Esrinde Gürcüler de, Şekiller de, burada, Nasvan dağlarında gizlenirler. Mehvi yollarda, Bakı'dan neft getirirler. Kaleden başımıza od yağır. Hamsın değilen İbrahim'di. İbrahim yok, din düşmanlarımız Hürufilerdi. Niye kökü kesilmir bunların? İbrahim Koymur, sen seferde olursan artık haberin yoktur. Hürufileri saklayan da İbrahim'di. Olabilmez. Şah mukavranı pozmağa cesaret elemez. İnan bana ata, ben senden hiçbir şey gizletmirem. İbrahim mahir siyasetçidir. Kim ki bizim əleyhimizədir, öz etrafına toplayır. Cəmi Azərbaycana sahip olmak istəyir. Sübut. Vəliyyət düz buyuruyor kimdər. İbrahim xaindir. Əlincədə vuruşan hürufilərdir? Xeyr hükümdar, vuruşan cemaat. Amaralarında müritlər də var. Neçə nəfərsiz Şirvanda? 2. Sənə özün ağırlığında qızıl verib tapşırdım ki, adam yıx, kafir Fəzlullahı tutup təhvil ver. Qızılı getirmişəm hükümdar. Baxışda qolunu bu memleketin cemaatı torpağı qızıldan üstündür. İnanmıram. Adamları etibarlamaq olmur hükümdar. Yüzde bir söz deyirlər xəlvət dairi. Baxırsın oturup məsciddə namaz qılır. Yoxluyursun etiqadı yoxdur. Buna inandım. Hürufilərin gücü nədədir? Güclər elimdədir hökümdar. Yaxşı yiyib içirlər. Sağlam bədəndə deyirlər sağlam ruh olar. Məhəbbət deyirlər ali nimət. Ancaq ailə qurmaq istəmirlər. Hərbin sonuna qədər. Amma Fəzlullahın özünün böyük ailəsi var. Eləmi? O hələ papaqçı olan vaxtlar evlənib hökümdar. Papaqçı peyğəmbər. Nəsimi Səmərqanda nə üçün gedibmiş? Bilmirəm hökümdar. Mürüdlərə göz qoymursan. Sonra? Vəliyyət Miranşah Şeyx Əzəmin qızını gətirib, Vəliyyətin hərəkəti Şeyxə yaman yer eləyib. Miranşah hakimdir. Əlinin üstündə əl yoxdur. Şeyxə çatdır. Azərbaycanda qiyam görürəm. Kafir Fəzlullah aradan götürməyə kömək eləməsə, onun özünü Şamakıdan götürüb ataram Qarabağa, mehterlərə mallalı qələsin. İbrahim'e desinlər. Əmir Teymur, Şirvana harplə gəlir. Yox, inanmıram. Teymur Şirvana baskın eləməz. Mənim 40.000 süvarim, 20.000 piyadam. Teymur'un qəddar düşməni Toxtamış xanın yolunu kəsib Dərbənddə keşik çəkir. Deməli Teymur yox, mən qarşılamalıyam Toxtamışı, mən də qalib gəlməliyəm ona. Uzaq firəngillərindən döşü qaçlı elçilər gəlir. Teymurun ayağına düşüb yalvarırlar ki, dünyanı İldirim Bayezidin qılıncından xilas eləsin. 10 ildir yalvarır xaçpərəst dünyası. 10 ildir Teymur yayınır Bayezidlə vuruşmadan, niyə? Çünki dünyanı qəsb eləməyə iştiyaqındadır. Ordusunu mühafizə eləyir. Gözləyir ki, Toxtamışa qalib gələndən sonra mən gedim Bayezid üstünə.
Deyirlər Teymur Cənnət Qarabağa aşıqdır. Onun üçün belə tez-tez gəlir Azərbaycana. Yox, mənimlə müqaviləsinə aşıqdır o. Öz doğma oğulları Ömər Mirzədən, Şahruxdan, Bilanşahdan da gərəkliyəm mən ona. Doğrudur? Doğrudur Şah. Deməli yalandır basqın xəbəri. Əmir Teymur baş üzərində Peyğəmbərin bayrağını gəzdirir. Əlində İslamın qılıncını, dini xilas eləməyə gəlir Əmir Teymur. Nə olub ki bizim dinimizə? Sədrəddin Şeyx Həsən budur, sağ salamat, nər kimi durub qarşımda. Məscidlər, mədrəsələr, üləmadakı yerli yerində. Yox, Şeyx, Şirvanda dinin təhlükədə olduğunu sübut eləyə bilməzsən. Əgər sübut eləsən də, Əmir Teymur mənlə müqaviləni pozmaz. Çünki o iş adamıdır. Dini də qurban verə öz niyyətini, Allahı da. Küfrü danışma, Şah. Niyyəti dinin xilası olmasaydı, Fəzlullahın edamı barədə fitva göndərməzdi. Fəzlullahı tapın. Qoşun ver, bu adam tapıb gətirər kafiri. Mən öz təbəələrimin üstünə qoşun göndərmirəm, şeyh. Mən tək gedirəm. Olanı budur, qibləgahın. Əmir Teymura qızıl çadır düzəltdirməsəydik, xəzinəmiz boş qalmazdı. Bundan mən necə gedim onun huzuruna? İzin ver, cəmaata xəbər verək. Şirvan əhli heç vaxt bizi darda qoymaz. Kamil insan yaradır, cahil insan dağıdır. Bu yaxına qədər fəxr eləyirdi ki, Azərbaycan şəhərlər məmləkətidir. Elm ocağı marağanın daşı daş üstə qalmayıb. Mənim əlincə çay qırağında gözəl vətənim Astaraba yerlə yeksan olur. Miranşah dağıdır. Teymur alimlərimizi, memarlarımızı at döşündə Səmərqəndə aparır. Əvəzində şəhərlərimizə minlərlə köşəri gətirir. Nizaminin, Xaqaninin yurdu cahil köşərlər məmləkətinə çevrilir. Teymur müdrikdir. Yaxşı bilir ki, cahili əsarətdə saxlama asandır. Ümidgahimiz Şirvandır. Düşünən beyinlər bura toplaşır. Şirvanı xilas etməyir. Bunun üçün də Fəzil təslim olmalıdır. Yoxsa Teymur, Şirvanı yer üzündən siləcək. Fəzil təslim olmalıdır. Olmalıdır. Sən görməyəcəksən o günü. Məni niyə xilas elədin? Mən sənin üzündə insan əzabının son həddini gördüm. Sən daha heç kəsə yamanlıq eləməzsən. Eləyəcəm! Eləyəcəm! Mən yaxşılıqsın yaranmamışam! Öldür məni! Öldür! Öldür! Ötürün onu getsin. Mən buradam! Öldürün məni! Öldür! Mən ölməliyəm! O haqlıdır. Dərviş? Mən təslim olmalıyam. Ümidimiz Teymurun Toxtamışla, Bayəzidlə müharibəsini idi. Ümid edirdi ki, cahangirlər bir-birlərini əzib zəif salar və o vaxt biz qiyama başlarıq. Müridlərimiz yeryüzünə səfələnib elmimizi yaymaqla məşğuldular. Cəmaat qiyama hazır deyil. Teymur bizi çox pis vaxta haqlayıb. Digər tərəfdən də şah üz döndərim. Səmum gəlir mənim əzizlərim. Qardaşım Şahxandan vəsiyyət eləmişdi ki, əslimizdən kim ölsə, hamısı onun qəbrinin yanında dəfn olsun. Gedirəm, qəbrimizi qazdırım. Bu nə sözdür? Sənin ölümün bizim hamımızın ölümünə bərabərdir, ustad. Mən belə düşünmürəm. Öz beynimi mən çoxdan sizin beyninizə köçürmüşəm. Şahə mən quru cismimi təslim eləyəcəyim. Qiyamımı sənin adınla bağlı, ustad. Cəmaat arasında mən sözümü sənin adınla başlayıram. Sənin adınla da xətm eləyirəm. Sən olmasan mənim qəzəlim qan ağlayar. Qan ağlayan əşardan xalqımız nə fayda götürər, ustad? Sözün haqdır, gözün doğru.
Ancak kurtuluş yoktu. Var kurtuluş. Devlet Bey bizi gözleyir. Şahla danışmalıyız. Razısınız? Razı! İrade sındırmak akidemize ziddi. Gidin. Ama unutmayın. Temur'la mukaveleni şah, her şeyden evvel öz tahtı tacını korumak için bağlayıp. Devlet ve şaha güç gösterse, Şamakı'da müsibet düşer. Emin ol ustad, kan tökülmeyecek. Şairi hoş gördük. Eli boş gelmesin. Benim cevahiratım beynimdedir. Ama məsləhət ki, evvel Göz Bahadır'ın Dövlət Bey'e kulaq asasan. Şaha məlumdur ki, İran Şahın, Ömer Mirzənin, Əbu Bəkirin ordularının bir qismi Təbrizi, Rey'i, İsfahanı koruyur. O biri qismi Əlincə qalasını. Mühasirədə saxlayır. Şahruhun ordusu Herat'dadır. Teymurun öz tabeliyindəki orduya gəlincə, dostumuz Mevlana Ali Çaparlı xəbər göndərib. Bayezid Bursa'dan çıxıb, İskəndəriyyə doğru gedir. Teymur ehtiyat eləyir ki, Bayezid hilə işlədər. Səmtini dəyişib Şahruhun üstünə gedər. Odur ki, süvarisinin əksərini Herat tərəfə göndərib. Özü, cüzü qüvvəyle qalıb. Belə fürsət bir də ələ düşməz. Şah. Sən ağıllı sərkərdəsən, Dövlət bəy. Amma unutma ki, mən Teymurla ordusuz döyüşürəm. Qansız. İltifat elə indi də mənə qulaq as, Şah. Sənin küfrün gərək deyil, Şaha. Yumun onun ağzını. Şairin dilini bağlamaq hökmdarın acizliyidir, şeyh. Bu məlun danışmağa başlasa, mən bilirəm, sən yenə bıraxacaqsan onu. Qətlə çatdır kafiri. Dözümün olsun, şeyh Həsəm. Fəzlullah lazımdır bizə, nəsimi yox. Fəzlullahın gücü bu iblisdədir. Bunun əşarı da onun küfrünü yayan. Nəsimiyə ki, nəqlini çaşdırıb sənin. Teymur bizdən Fəzlullahı tələb eləyir. Əgər sənə həqiqətən qan tökmək tərəfləri olmasaydın, mən sənə səcdə edərdim, şah. Teymur Təbrizdə 7000 Azərbaycanlını diri-diri divarlara hördürüb. Yağış yağanda indi də divarlardan qara qan sızır. Bəs Naxçıvanda, Əlincədə tökülən qan, bizim qanımız deyilmiş, ha? Təbrizə əlim çatmır mənim. Naxçıvanın Əlincənin də öz hakimi var. Mən bu cəmaatı qoruyuram. Azərbaycanı qırğına vermək bahasına qoruyursan, şah! Təbrizə də əlin çatır. Naxçıvana, Şəkiyə, hətta Gürcüstana da. Məxfi müqavilələrlə, hamını Teymur'la dövüşə hazırlayırsan. Digər tərəfdən də gözləyirsən ki, Teymur bütün hakimləri gücdən salsın. Azərbaycanda Şirvanşahdan qeyri-qudurətli hakim qalmasın. Nəhayət aşkar oldu ki, sən hətta Fəzli döv siyasətinə qurban verirsən. Məyər biz belə danışmışdıq, şah! Fəzli təslim eləmək niyyətindən əl çək. Bu nədir? Qiyam? Qiyam.
Qiyam düşmənin xeyrinə olar. Biz Şamaxını tərk eləyirik. Mənim səbrimin hüdudu var, Dövlət bəy. Hədələmə məni, Şah. Bu əllər taxta çıxarıb səni. Şairi bıraxdır. Tapşır, yolumuzu kəsməsinlər. Şəriyyətin fitvasını ancaq şəriyyət ləğv eləyə bilər. Fəzlullah nəyimi gəlməyincə, fitva hökmündədir. Aparın. Nəsimin aparınlar! Yaxın gəlməyin. Qan tökülər! Buraxın! Hayır, bizim elçimizdir! Elçini əz etməyin, müqbəhəz etməyin! Fəriyyəti payman eləyirsiniz! Şairi bırakın! O kılıncı mən qayırmışam, məni kəsməz! Qan tökməyin! Ay, filqanı halaldır! Cəmaat qırılır! Ustad, Kərbəla müsibəti düşdü! Ustad, yalvarıram, ustad qayır! Hələ gec deyil! Ulaz, bax da! Əvəzimdə sən qalırsan. Vəsiyyətnaməmi sənə çatdırarlar. Tifillərim anasızdırlar. Onları Bakıda qoymayın. Özü uzda dağlara aparın. Böyük qızların Fatimə, Ayşə, onları analıq eləsin. Qəm yemə bala. Gedən cismin, ruhun nəsimidə... Atacan! Fəzlullah nəyimi lazımdır sənə? Nəsimini azad elə. Elərəm. Hardadır Fəzl? Hüzurundadır. Şirvan xilas oldu. Atamı qutaracaqsınız. Cəzalanmalı diyor. Qırxının da. Fəzlin tutulmağının da bahisi odur. Vaxt vardı Quranın şərhidə gizli olurdu, La ilahə illəllahın inkarı da. Rəmzlərlə danışırdıq. Elmimizin əks İslam olduğunu düşmən sübut eləyə bilmirdi. O şey ki, xəlvətdə demək lazım idi. Nəsimi onu küllü məxluq içində açıq qışqırırdı. Əhli həq fərq etmədi məçidləri meyxanədən. Onun əşşarı sirrimizi faş eləməsəydi, topal fitva göndərməzdi. Şah üz döndərməzdi. Və bugün biz fəzilsiz qalmazdıq. Cəza! Fəzlin sözü mənim üçün daha üstündür. Nə söz? Qarısı orada idi, eşitdi. Qoy desin. Hamısı yazılıb orada. Ancaq sən onu oxumayacaqsan. Heç kəs oxumayacaq. Niyə? Çünki vəsiyyətnamədə yazılanları Fəzlin öz dilindən eşidə bilərsən. Hamı Fəzlin xilasını düşünür. Və sən niyə düşünmürsən? Aparıblar Naxçıvana. Süb tezdən, gizli yolla. Fəzil, deyirlər, xəstələnib. Şah onu öz kecavəsinə oturdub, öz əli ilə dərman içirirmiş. İstəyir, salamat aparsın. Mən başqa iki yol var Naxçıvana. İki dəstəyə ayrılaq. Mən Gidmançay tərəfdən, Dövlət bəy Muğandan, Araz boyunda birləşərik. Nə durmusan? Şahla danışmaq lazım. Şahına da lənət. Sultanına da. Batinlər elm ziyası ilə işıqlanıb. İndi bunlar xalqın ən gözəl yaranmışlarıdır.
Bunları kırgına aparma Yusuf. Sersemliyir nedir? Onlar Fezli xilas eləməyə gedirlər. Fezlin xilası mümkün deyil. Bu xəyanətdir. Tək qaldın. Mən də təkəm. Hələ xilafət zamanı Ənəlhəq deyən Hüseyin Həllacın dərsini soydular. Ustadın Fəzlullah da getdi. Sən də gedəcəksən. Bilirsən bunu? Bilirəm. Hər şey fanidir. Gedək məndən. Hara? Cahan genişdir. Dardır cahan. Kecala buradadır! Tələyə düşmüşük. Tez ol, çap Yusufə xəbər elə. Kəcavə boşdur. Kafirin varisi de diri tutun. Thank you.
Mahmud! Bize kömek eyle! Kabağlarını kesin! Yusuf'la Fatbara'dan çıksın! Anel Hır! Eminim ki, bu hediyem ürəyincə olacaq. Ha, necədir? Bəyəndin? Dövlət bəyin, ölüsü də gözəldir. O cür bahadırı da sevməmsən. Bütün dünyanın gözəlləri diz çökür mənim üzrümdə. Biricə xoş baxışım üçün ayaqlarımdan öpməyə hazırdırlar. Kimdir səni belə gedilməz edəyən? Ürəyindəki kimdir? Sen yar dildar isteme, sen yar dildar isteme. Bir vefadır çün bu alem, kimden istersen vefa. Bir vefa alemde sen yar vefadar isteme, yar vefadar isteme. Olmaz bu tikanlı dünyanın bağında çün. Bu dünyanın bağında çün. Hep semul bihuda gülsüz yerde gülzar istemem. Bu yerde gülzar istemem. Dünyanın sevgisi ağır, yükümüş benden eşit. Dünyanın sevgisi ağır, yükümüş benden eşit. Nefsine yük etme onu ey sabrı dar isteme. Sen ey sabrı dar isteme. İndi ki sen de bizi kimi sergerdansan, gel koşul bize. Terki dünyalık yattı bana. Şerbeti ağuludur fani cihanın, senanın. Şerbetinden nuşu dar umma, zinhar isteme. Senin de. Bir emin merhem bulunmaz ey Nesim için bugün. Ey Nesim için bugün. Felga fahş etme bu sırrı, keşfi esrar isteme. Terki dünya değil, sen nesen? Şair herdem hayal olur. Derviş. İstibdat seni de sındırdı. Ey halik insan! Ben körey değilim, derviş.
Sınmaram. Cevap boştu. Bəs hardadır Fəzil? Özü bilmir ki hardadır. Ruhu səndədir. Ört başını. Dərətəpə dərvişlə doludur. Yolçu yolda gerek. Sen de cengaver dayanatı var. Dəbilqə yüktü mənə. Bu libasla əli qolu bağlı məhbusam. 7 ildi. Adı zənin örpəyini həsrətəm. Mən libas taparam sənə. Mən də alıb yandırıram. Yandırarsam? Niye? Fəzilin kadınını tutublar. Təbrizdə. Miranşah özəliyle ağ saçlı kadını lütüryan eləyib. Aslı mismarla bədənində 32 hərfi bircə-bircə yazdırıb. Sonra şəhərin darvazasını mismarlayıblar. Boğazından yarlı asıblar. Fəzullah Nəyiminin kitabı. Fatma bilir. Bilir. Ben onu min kişinin arasında göz bebeğim kimi korumuşam. Vaxt gelir, ərə gedər. Sana? Sevdiği adama. Olmaz, tanıyıblar seni. Libasımı değişerim. Anamın edamını görmedim, atamı görmek istiyorum. Naxçıvan müridlerle görüşebilsem adamı yollarım, sizi de pararlar. Atasını bada verdin. Kızını koru. Ben gidirim ora. Gəmin varından ey dilber. Könül kaynar, içim yanar. Bu rəncü möhnəti gör ki, gəmi içində çəkər könlüm. Vüsalından məni ayrı kərəm qıl. Qıyma lütfeylə, ki vəslinlə müdam olmaq dilər. Şamu səhər könlüm. Mən gedirəm ora. Gəl ara könlümün için, gör ey can ki fərağından nə acı qüssələr uldar, nə ağullar içər könlüm. Bırak, bırak məni, bırak, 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 bırak. Bırak! Bırak!
Sakit ol. İndi gedərik. Otur dincəl. Vəsiyyətnamə? İmkan tapsanız məni dəfn edin. Qəbrimin üstünə heç nə yazmayın. Amma nişanə qoyun ki, itməsin. Kitablarımı daş çidlərdə qəbrə qoyun. Elmimiz gələcək nəsillərə çatsın. Fatimə ona ərə getsin. Demək buna görə gizlədirdim vəsiyyəti. Sən çoxdan qəlbimdəsən mənim. Atam bilirdi hər şeyi. Ancaq indi ürəyimdə heç nə yoxdur. Fəzildən başqa heç nə. Geçmək mümkün deyil. Təğyir-i libas olun. Qoy məni tutsunlar. Ey müsəlmanlar! Bugün oluyar, Pünhan ayrılır. Ağlamayım, neyiniyim? Çün gövdədən can ayrılır. Ey sənə mizran əlindən nalevzar eylərəm, gözlərimdən sana sandəryay ümman ayrılır. O səbəbdəndir ki, mən bimar rəncur olmuşam. Xəstə köllüm mərhəmi ol, dərdə dərman ayrılır. Taqətim, səbrim tükəndi onsuz ah, mən neylərəm? Əqlimi şeyda qılan ol, çeşmi fəddan ayrılır. Məhşəri yövmül hesab, qopdu qiyamət başımə. Yəni, ey Yusif sifətli bir ikən ayrılır. Nəsiminin səsidir. Göstər. Şəms, Şəms, Nəsimin axtarılır. Nəsimi la məkandır. Onu tapmaq olmaz. Şeyh getdi dalınca. Ata, ata, getmə, yalvarıram. Dilini imanına and verirəm, getmə ata. Rədd ol. Nəgahan bir şahə düşdü könlümüz. Üzü Bədru, mahə düşdü könlümüz. Ta ki, Fəzlullaha düşdü könlümüz. U şəqiqi raha düşdü könlümüz. Hansıdır? Göstər. Buradadır. Budur məlun. Hökmdarın huzuruna. Hara, dayan, ayıl bala, gitme, gitme. Öz evladında hürufi çıxdı. İndi nədə yaxa qutaracaqsan şeyh? Mən onun yolunda evladımla da keçərəm. İblisi onun qəlbindən öz əllərimlə çıxardaram. Vəsf elə məni şair. Vəsf zamanı deyil, afət. Ölümə gedirəm. Yalvarıram.
Seni bu hüsnü cemalı, bu kemal ile görüp korktular hak demeye, döndüler insan dediler. Ocağımı karartma bala, şamımı söndürme. Koymaram sana cevlat Ali dersin. Koymaram atanı evlat katili diyesen. Koymaram! Söndü Şam'ım. Şams! Günahımı yudum, kıble-i alem. Ocağımızın başında öz evlatlarımız da dönüp kafir olurlar. Mevlana Ali, evimi getir. Nesiminin divanıdır bu. Lanetullah aleyhi mecmein. Hükmüdar, rahmeyle, neven körpədir. Günah onun müəllimindədir. Bax bu məlun qocada. Varislərini nahaq eytibar eləyirsən ona. Mənim nevəm bir ətək qızıl verib bu kafir əşarına. O dinsizlər yuvasından getirdi, Bakudan. Estağfurullah, sən gəlmir. Gecələr siz İslam ulamasının oğul uşağı, bunun çadırına yığışır. Müqəddəs Qur'an əvəzinə Nəsiminin qəzəllərini oxuyurlar. İndi nə eləyək? Edam eləyək varislərimizin hamısını. Şirvanda xanəndələrin dilindən düşmür bu qəzəllər. Bütün Səmərqənd oxuyur bu qəzəlləri. Bütün Xarəzm, bütün Mavərənnəhr. Nə olub cənab seyidlər? Cemaat niye böyle vurulup bu hürufi şairine? Cevap verin. İlahiden heç ne gizlin değil hükmüdar. Nesiminin eşarı kudretten yaranır. Şairin kelamıyla Allah Teala öz istekli bendelerinin kalbine nur saçır. Onlara melek ruhu bəxşedir, gözelleştirir. Eşittiz, Mevlana Ali nece beraat verir? Tek değil o. Bir çok adlı sanlı seyidler de bu fikirdedir. Deme Nesimi Tanrı'nın en aziz bendesidir. Allah onun sıfatında tecella edir. Küfridir, müqaddesata tehdiddir. Dine tecavüzdür. İslam'ın betninde kara yaradı bu. Cenab-ı seyidler. Teymur deyir bunu size. Ama bana peygamberin elçisi değil. Tazim edeyim bana. Tekşe siz itaat edemirsiniz. Niye? Senin hakimiyetin kılınç ve korku üstünde berkarardı. Hırda haşerat, iri haşerattan korkur. Koyun kurttan. Güçsüz adam güçlüden. Cemi beşer de Allah'tan. Dünyanın özü, korkus da bərqərar deyil. Güçlü güçsüz insan yoxdur. Kamil insan var, bir de cahil. Cahilin tərz həyatı, heyvanatın tərz həyatı ilə doğrudan doyğundur. Qılınç, küllü qırğın, din, Allah xofu. Hamısı hökmranlıq üçün gərəkdir sənə. Əcəlim çatacaq, mən də köçəcəyəm bu dünyadan. Amma Allah xofu çıxmayacaq insanın canından. İldırımı, dolusu, tufanı var bu dünyanın. Seli, daşqını, zəlzələsi var. Kamil insan cümlə aləmin sirrinə vaqif olacaq. Və heç nədən qorxmayacaq.
Korkusuz insan, insan değil. Kudurmuş itti. Gözden koymayın bu iblisi. Ne oldu? Bir de bıraktı onu. Hükmidar! Hükmidar, onu sen bırakma! Siz, siz, siz! Her seferde bardağımın yarısını size veririm. Ve siz ne verirsiniz bana? Kanı sizin kelamınızın kudreti? Ne vakte kadar baş kesmeyle galip geleceğim ben? Alın cehenneverinde bir nefer de başpapağlı kalmamalıdı. Başpapağlı kalmamalıdı. Başpapağlı kalmamalıdı. Başpapağlı kalmamalıdı. Kafir Fethullah tiketçi olmalıdı. Tiketçi olmalıdı. Tiketçi olmalıdı. Tiketçi olmalıdı. Başla. Başlayın. Çağırdım, tapşırım ki o iblisi, Nesimini Herufi ocağında idam edeyim, Bakü'de. Koy ebedi ders olsun. Emin ol Şahlar Şahı. Teymur sakitleşti. Çıkıp gelir. Kocalıp Teymur, sinirleri hastadı. Varislerinin arasında birlik yoktu. Azerbaycan'ın hilasına çok kalmayıp şair. Başsız bedeni hilas edeceksin. Ben Fezil'den keçtim. Seni sakladım. Sen əvəz edersen onu. Gedirəm. Vatanda benim muradım asıl olmadı. Dayan! Nizami'den sonra bizim ikinci belə şairimiz olmayıp. Senin divanın bir orduya beraberdi. Kal, kömək elə! Alabilmərəm Şah! Ne için axı? Çünkü divanın bir orduya beraberdi. Sen ikinci ordu istemirsen. Fəzli öz taxtına qurban verdin. Müridlerin qanını su yerine axıttın. Qulluq eləyə bilmərəm mən sənə Şah. Mənə yox! Sən Azərbaycana gərəksən. Bəşəriyyətə gərəyəm mən. Elvida! Thank you.
taze yaranış bir fedakarlık bəhrəsidir. Taze yaranan ölüb gedənin cəsədi üzərində pərvəriş tapır. İnsanın sifətində baş verən dəyişilmələr kainattakı dəyişilmələrə uyğundur. Günlər, həftələr, aylar, illər insan üzünün cizgilərində əks olunur. İnsanın üzü böyük kitabədir. Bu kitabəni oxusan Xaliqin sirrindən agah olarsan. Günəşin hərəkət qüvvəsi, günəşin öz bətnindədir. Əvvəl cisim yaranıb, sonra cismin adı. İnsan cəmi cisimlərin təzahürü və Xaliqin ən gözəl yaranmışıdır. Olmuşam haqqı, ənəl haqq söylərəm. Haqq mənəm, haqq məndədir, haqq söylərəm. Ənəl haqq! Ey bülbülü qüdsi, nə giriftar qəfəssən, sındır qəfəsi, tazə gülüstan tələb eylə. Yusif? Teymur ölüb, bilirsən? Çinə yedirmiş, bir tuluq şərab içib ürəyə yatıb. Div ki div. İran Şahla Şahruh öz qardaşları Ömər Mirzə ilə vuruşurlar. Teymurun səltənəti dağılır. Fürsətdir, Şahla birləşək. Yenə istəmirsən. Niyə? Kamil insan qeyri-kamillə birləşə bilməz. Hamının kamilləşməsi üçün min il lazım. Əlbəttə. Min il yaşamaq xəyalındasan. Hər yerdə səni axtarırlar. Dara çəkiləndə də kamillik fikrində olacaqsan. Bizim ölmümüz də insanın kamilləşməsinə xidmət eləməlidir. Əlvida. Vəhdətin şəhrində seyran eylərəm. Mən səni cismində heyran eylərəm. Sirrimi aləmdə pünhan eylərəm. Adəmi həm həq, həm insan eylərəm. Həzli həqdir vaqifi əsrarımız. Həzli həqdəndir hamı ənvarımız. Həzli həq göstərmiş idi karımız. Həzli həqdir, həzli həq memarımız. Ey özündən bir xəbər qafil oyan. Həqqə gəl ki, həq deyil batil oyan. Olma fani aləmə mail oyan, mərifətdən nəsnə qıl hasil, oyan! Ey özündən bir xəbər qafil oyan, qafil oyan, qafil oyan. Həqq əgər ki, həqq deyil, batil oyan. Batil oyan, kafil oyan. Olma fani aləmə mail oyan. Kafil oyan, kafil oyan. Mərifətdən nəsnə qıl hasil oyan. Batil oyan, kafil oyan. Olma fani aləmə mail oyan. Kafil oyan, kafil oyan. Mərifətdən nəsnə qıl hasil oyan. Batil oyan, kafil oyan. Hey, Sarban! Nəsiminin adını eşitmisən? Kim eşitməyib onun adını, qoca? Nəsiminin əşarı dillər əzbəridir. Bu dərvişlər də dünyanı gəzib onun qəzəllərini oxuyurlar. Konya'da olublar, Herat'ta, Bağdat'ta, Şam'da olublar. Təkcə bura hələbə yol tapırlar. Əmir izin vermir. Paltar ver, libaslarını dəyişsinlər. Gözüm üstə, qoca! Nə tez qocaldın, şair? Tez? 48 həqqə nasıl yaşımdır? Birin Sultan Bayezid'in zindanında yattım. Bir il Sultan Murad'ın zindanında. Bir ildə Bağdad əmirinin.
Her zindan ilini 48 il say hesab elə. Neçədir yaşım? 144. Biz getdik. Dayan. Ehtiyatlı ol. Hələ bəmirinin zindanına da düşsəm, yaşım 200'ə çatar. Müridləri tapın, Fatiməni soruşun. Gəlin. Fatiməni tapa bilməyəcəksən. Niyə? Misir Sultanı sənin qətlinə fərman verib. Müridlərə divan tuturlar. Fatimə də gizlənir, oğlun da. Ayrılıq ölümdən də bətərdi, Yusif. İnadın səni məhv eləyici. Getmə! Çəkil. Canımı yandırdı şövqün, ey nigarım, hardasan? Gözlerim nuri, iki alemde varım, hardasan? Bağrımı qan eyledi acı fərağım, gel yetiş. Ey ləbi vəslət, şərab xoşgüvarım, hardasa? Səndən ayrı könlümə yoxdur vəfalı yarı dust. Ey cəfasız, hüsnü kamil yadigarım, hardasan? Yar üçün her güşədə min div olur düşmən mənə. Ey sevadi əzəmü möhkəm hasarım, hardasan? Çün nəsimidir bugün əyyam eşqin sərvəri. Ey şəkərləb, yar şirin ruzigarım, hardasan? Filini qul oldum ona. Bircə balamı öz əllərimlə qurban verdim. Axırda töhfəsi bu oldu. Şah əlimdən aldı var yoxumu, qovdu. Vətəndən dərbədər oldum. İndi mən də asi olmuşam o gözə görünməzə. Gülmə. Bu koca kəlibə
ver. Ayaklarına düşüm, eteğinden öpüm. İzin ver. Size koşulum. Kömek elerim. Şah'dan kısas alarım. İnan mene. Allah'tan dönmüşem. Bilirsen ki Nesimi'nin küfrünü yayan ölüme mahkumdur. Bilirim. Okuduğun gazel Nesimi'nindi. Bəli. Kimsen? İmadettin Nesimi. Yalan deyir. Bu Nesimi deyir. Kimdi bu bedbaht? Nesimi'nin şagirdlerindendi. Nesimi'ni korumak kastıyla hamısı belə deyir. Dara çekin. Dayanın! Nesimi lazımdı sana. O cavanı azad eler. Elerem. Hanı Nesimi? Huzurundadır. Neyle sübut ediyersen ki Nesimi sen? Bu cılız bedene iki cahan neze sığışır? Gülmeyin! Ben onun kanını içerim. Ama gülmerem. Mühit azam Nesimi. Budur. Gayet ustad, yalvarırım, gayet, gayet! Gözüm nuru, bu bedbaxtlar heç vaxt bilmeyecekler sen necə müqəddəs ucalıqdasın. Get, həmişə uca ol, get. Qəm yemə, gedən cismimdir, ruhum sizdədir. Əmir Əzəm buyur, ləngitməsinlər. Min dəfə nəqd ölümdən qurtarıb bu məlum. Sizin mühakimənizə verirəm. Əmir Əzəm, sultanın hökmü var. Dərisi soyulmalıdır. Onun küfür üzündən dünyanın yarısı ehtiqatdan məhrum olub. Kim bilir, neçə il keçməlidir ki, cəmaat haqq yoluna qayıtsın. Sultanın hökmü o vaxt icra olunar ki, siz fitvanı təsdiq edəsiniz. Qoy əvvəlcə Həzrət Şeyx özü təsdiq eləsin. Mən təsdiq edirəm. Hökm icra olunsun. Dərisi soylandan sonra başı, əlləri, ayaqları kesilsin. Sultanın düşmənlərinə göndərilsin. Görəsən bu yazıq neçənci Nəsimidir? Bu dəfə özüdür. Ya Rəbbim, sən özün onun üsyan və xətalarını əfv elə. Biz hamımız sənin qulunuq. Cəmi günahlarımızı etiraf edirik. O günahkar qulunu əfv et. Sən böyük və rəhmidirsən, o günahkar qulunu... Əndə sığar ki cahan! Mən bu cahana sığmazam! Gövhər ilə məkan mənəm!
Kövn mekana sığmazam. Zerre menem, güneş menem, şaur ile pencü çeşmenem. Sureti gör beyan ile, çünkü beyana sığmazam. Erş ile ferşü kâfünün, mende bulundu cümle çun. Kes sözünü ve etsem ol, şerhü beyana sığmazam. Kimse cümanı zen ile, bulmadı hakk ile biliş. Hakkı bilen bilir ki ben, sen cümane sığmazam. Hakka gel. Hak mendedir. Hakiki olan Allah, eğer Allah'sansa, bes rengin niye saralır? Bedbaht. Senin gözünde tor var. Ben ebediyet üfüğünde doğan güneşem. Güneş gülüb edende elbette saralar.